Salam Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Qənimət bəy, əgər hərbçilərimizə sosial şəbəkələrdən istifadə qadağan edilməsəydi, mənə verdiyiniz bu 20%-lik hərbçilərin 20%-lik əmək haqqının artırılması haqqında sərəncamdan razısızmı sualına onlar özləri cavab verərdilər. Və mən əminəm ki, mütləq əksəriyyəti narazıdır. Çünki 20% əslində hətta bircə ilin ərzində Azərbaycanda olmuş inflyasiyadan aşağı rəqəmdir. Yəni bu 20% əmək haqqı artımı təkcə məsələn bu 2023-cü ildəki qiymət artımını belə kompensasiya eləmir. Amma bəs bundan əvvəlki illərdəki qiymət artımları necə olsun? Mən hörmətli izləyicilərin yadına salmaq istəyirəm ki, ümumiyyətlə Azərbaycanda hərbçilərin əmək haqqı həmişə bütün zamanlarda aşağı olub. Xüsusilə 2019-cu ilə qədər çox aşağı rəqəmlər idi hərbçilərin əmək haqqı. 2019-cu ildə o məşhur 19 yanvar mitingindən sonra, Milli Şura tərəfindən keçirilmiş o mitingdən sonra, yadınızda varsa, bir çoxlarının əmək haqları artırıldı, hökumət qorxuya düşmüşdü deyə, o cümlədən hərbçilərin də nəhayət uzun fasilədən sonra 40% əmək haqqı artırılmışdı. O vaxta qədər əmək haqqı artımı olanda da 10%-dən artıq olmazdı. O da heç illik inflyasiyanı ödəməzdi. Demək ki, bu olub 2019-cu ildə. Savaşdan sonra bütün cəmiyyət gözləyirdi ki, hərbçilərin 2020-ci ildəki 2-ci Qarabağ savaşından sonra bütün cəmiyyət gözləyirdi ki, hərbçilərin əmək haqqında ciddi bir artım olacaq. Amma nə oldu? Yanvar ayından ön cəbhədə xidmətə görə hərbçilərin aldığı 2 qat əmək haqqı ləğv olundu ki, bəs Qarabağ münaqişəsi bitib. Bitməmişdi axı. Amma dedilər bitib və ön cəbhədə xidmətə görə əlavə ikinci əmək haqqı ləğv olundu. O isə 10 minlərlə hərbçinin aldığı əmək haqqı idi. Əvvəla bizim elə iki korpusumuz ön cəbhədə idi. Amma digər korpusun hərbçiləri də müxtəlif vaxtlarda, deməli, rotasiya yolu ilə ön cəbhəyə gedirdilər və onlar ön cəbhədə olduqlarına görə 2 qat əmək haqqı alırdılar. Onsuz da əmək haqqları az idi. O 2 qat əmək haqqı ilə yenə bir təhər dolandıra bilirdilər ailələrini. Amma nə oldu? 2-ci Qarabağ savaşında zəfər qazanmış Azərbaycan ordusunun həmin o 2-ci əmək haqqı əlindən alındı. Biz çox ciddi təzyiq elədik, tənqid elədik baş verənləri və nəhayət bir neçə aydan sonra, səhv eləmirəmsə, 2021-ci ilin martında hərbçilərin əmək haqqları 50% artırıldı. Deməli, 100%-dən, 100%-lik artımdan məhrum edildilər hərbçilər. 50% əmək haqqları isə artırıldı. Bax, belə bir əcaib hadisə baş verdi 2-ci Qarabağ savaşından sonra. Yəni, artım həmin o azalmanı kompensasiya eləmədi. Və ondan sonra da hərbçilərin əmək haqqı artırılmadı. Və biz mütəmadi olaraq bu məsələni gündəmə gətirdik. Çünki bizim xəbərimiz var ki, xüsusilə aşağı rütbəli zabitlərin, gizirlərin, müddətdən artıq xidmət eləyənlərin əmək haqqı onları dolandırmır. Və bir məsələni də açıq danışmaq lazımdır. Mənə uyğun deyil bu barədə danışmaq. Mən hətta bu barədə danışmağa belə də özümə rəva görmürəm. Amma bu bir reallıqdır. Azərbaycanda bir sıra dövlət orqanlarında çalışanlar maaşla dolanmırlar. Onlar üçün maaş simvolik xarakteri daşıyır. Həmin o korrupsiya yolu ilə, rüşvət yolu ilə maaşın üstünə də əlavə qazanc gəlir. Amma hərbçilər, xüsusilə aşağı rütbəli hərbçilər o insanlardır ki, onların bütün dolanışığı o maaşın üzərindədir. Onların imkanı yoxdur gedib başqa bir işlə məşğul olsunlar. Əlavə bir işlə məşğul olsunlar. Onlar ya həmin maaşla, məhdud büdcə ilə ailələrini saxlamalıdırlar, ya da nə etməlidirlər? Korrupsiya qurşanmalıdırlar. Biz də hər zaman deyirik ki, dövlət hərbçisini korrupsiyaya məhkum etməməlidir. Ona görə də indi bu qədər tənqidlərdən sonra cəmi heç bir ilin inflyasiyasını kompensasiya etməyən maaş artımı heç nə demək deyil. Baxın, Azərbaycanın pulu çoxdur, İlham Əliyev hər zaman öyünür bununla, orada rezervlərimiz artır, burada büdcədə profisitimiz var. Bu günlərdə elə Azərbaycan cəmiyyəti sarsıldı bir xəbərdən ki, Qarabağ Dirçəliş Fondu bir kitabın nəşri üçün, təbliğat xarakterli bir kitabın nəşri üçün xarici müəllifə 1,2 milyon manat xərcləyəcəkmiş. Deməli, bu müəllif necə bir müəllifdir? İndiyə qədər həm Heydər Əliyev haqqında təbliğat xarakterli kitab yazıb, həm İlham Əliyev haqqında təbliğat xarakterli kitab yazıb. İndi də deməli, son Qarabağ savaşını şübhəsiz ki, elə işıqlandıracaq ki, orada da yenə bizim hərbçilərimiz qalacaq kölgədə, yəqin İlham Əliyevin təbliğatı gedəcək.
başka bir halda 1,2 milyon manat ona verilmezdi. Ama bakın, pul çoktu ve bir kitap için 1,2 milyon manat verebilirler. Hansı dövlət idarəsini qaldırırsansa oradan nə qədər yeyinti çıxır. İndi hətta məsələn Müdafiə Nazirliyinin özündə hal-hazırda davam edən məhkəmə prosesində 143 milyon manatlıq mənimsəmədən gedir bir epizod üzrə. Baxın. Deməli nə qədər ölkədə pul məsrəf edilir, mənimsənilir, israf edilir bütün dövlət orqanlarında. Azalda, Azərbaycan Dəmir Yollarında, Azər Enerjidə, Azər Suda, dövlət büdcəsində, bütün dövlət təşkilatlarında, bir müddət bundan qabaq Naxçıvanda Vasif Talıbovun ifşası dövrü idi. Hansı orada naziri, şöbə müdürünü qaldırırdılar, 1 milyon, deməli 100 milyon, 130, 140 milyon manatlıq yeyintisi çıxırdı ortalığa. Ucqar Naxçıvanda bir nazirliyin şöbə müdürünün mənimsəməsi 100 milyonun üzərindədirsə, nəyə görə Azərbaycanın hərbçiləri hamısı demək olar ki, kredit bataqlığında qalmalıdırlar? Nəyə görə onlar evsiz, eşitsiz yaşamalıdırlar? Baxın, mən fikir verirəm, şəhidlər haqqında məlumatlar gələndə, xüsusilə aşağı rütbəli şəhid olmuş zabitlərin əksəriyyətinin mənzil şəraiti bərbad vəziyyətdədir. Onların öz ailələrini mənzillə təmin eləmək imkanları belə yoxdur. Amma biz hamımız məhz onların şücaəti nəticəsində bu zəfərlə qürurlanırıq. Hamımızın millət olaraq alnımızın açıq olması, qürurumuzun bərpa olunması hərflərin sayəsində olub. Amma hər şeyə pul var, hər iş üçün pul var, dünyanın hər yerində hansısa xeyriyyəçilik üçün pul var, istənilən korrupsiyalərin 40-dəyə qədər pul toplaması üçün pul var, məmur övladlarının avtoparkları üçün milyonlarla pul var, amma hərflərə maaş artırmağa pul yoxdur. Çox böyük belə illərlə davam edən təbliğatdan, təzyiqdən, bizim tənqidlərimizdən sonra 20%. Əlbəttə ki, razı deyiləm. Mənə elə gəlir ki, sosial şəbəkədə iştirak eləyə bilsəydilər, elə bəlkə də bir səbəbi də budur ki, rəsmən qadağan olunub bizim hərbçilərimizə, demək ki, sosial şəbəkələrdə hər hansı formada iştirak, onlar özləri fikirlərini bildirərdilər. Əlbəttə ki, onların vəziyyəti hələ də acınacaqlı olaraq qalır və ona görə də mən hesab eləyirəm ki, əgər 2-ci Qarabağ savaşından sonra keçən 3 ilin ərzində bu 2 dəfə əmək haqqımı artımı ilə hələ o savaşa qədər ki, ön cəbhədə xidmət edənlərin real aldığı əmək haqqı bərpa olunmayıbsa, bu son 3 il isə inflyasiyanın zirvədə olduğu illər olubsa, yəni real olaraq hərbçilərin maddi durumu yaxşılaşmayıb ki, daha da pisləşibsə, heç bir halda bu artımı belə ciddiyə almaq lazım deyil və bundan razılaşmaq olmaz.